Şəmkirdə silsilə oğurluqlar edən şəxs saxlanılıb. Bağlı qapları özünə hədəf seçən həmin şəxs evlərdən qızıl zinət əşyaları və pul oğurlayıb. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 3 oğurluq faktının üstü açılıb. Müəyyən edilib ki, Çınarlı qəsəbə sakini 28 yaşlı Nicat Kərimov evlərdə heç kimin olmamasından istifadə edərək öz çirkin niyyətini həyata keçirib. Əldə etdiyi qızıl zinət əşyalarını isə müxtəlif ünvanlarda tanımadığı şəxsə satıb. Şəmkir rayonu Çınarlı qəsəbə sakini əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Kərimov Nicat Etibaroğlu 2020-ci ilin yanvar, fevral və mart aylarında Şəmkir rayonu Aşağı Seyfəli kəndində 3 evə qanunsuz daxil olaraq oradan müxtəlif növ qızıl zinət əşyaları və nağd pulu gizli talayıb oğurlamışdır. Saxlanılan Nicat Kərimov hər üç oğurluq cinayətlərinin onun tərəfindən törədilməsini səmimi itiraf edib, oğurluq yolu əldə etdiyi qızılları dəyər dəyməzinə satdığını, pulunu isə Bakı şəhərində keyf məclislərində xərclədiyini deyib. Qafaya baxım, bağlıdır, gördüm işıqlar yanmır axşam üstü, gördüm, hasadan düşdüm, pirəşən qoydum, aynadan çıxdım, hasadan düşdüm həyətə, həyətdən önce evə daxil olmağa pirəşən qoydum, aynanı açdım oradan, rejistika yox idi, setka idi. Aynı açtırmaya daxil oldum. Hazırda Nicat Kərimovun digər analoji cinayetlerde əlinin olub olmaması istiqamətində araşdırmalar devam etdirilir. Artıq mövcud faktlarla bağlı Kərimovun barəsində yerli məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.